Olan olub, keçdi deyib, səni yenə bağışladım. Səni sevdiyim bircə kərə dönə-dönə bağışladım. Bağışladım səni yenə, bağışladım dönə-dönə. Səni tanrı verən günə, sevən günə bağışladım. Bir yerdə keçdiyimiz dilləndi o cığır, o iz. Bir yerdə and içdiyimiz aya, günə bağışladım. Doğma əziz bir küçəyə, sənsiz ötən hər gecəyə, boynu bükük bir çiçəyə, solan gülə bağışladım. Bu dünyada onu bil ki, sən eşqimin sonu ilki. Səndən başqa kimin var ki? Səni sənə bağışladım. Səni sənə bağışladım. Bravo. Bravo.